Müharibədən sonra toparlanma. Bəli, müharibə aparan ölkələrin döyüşlər bitəndən sonra bu mərhələni keçməsi zərurəti yaranır. Bu məsələdə də ölkəmizin gücünü gördük. Vətən müharibəsindən sonra bizə toparlanmaq üçün demək olar ki, zamana ehtiyacımız olmadı. Tarixi zəfərimizlə başa çatan 44 günlük müharibədən cəmi 6 ay sonra isə Azərbaycan dünya əhəmiyyətli yarışlar təşkil edir. Hazırda ölkəmiz Avro 2020 futbol üzrə Avropa çempionatına ev sahibliyi edir. Bütün bunlar qüdrətimizi ölkənin çevik toparlanma qabiliyyəti göstəricisi hesab edilir. Vətən müharibəsindən qısa müddət sonra ölkəmiz bir neçə beynəlxalq yarışa, bədii gimnastika üzrə dünya kuboku, aerobika gimnastikası üzrə dünya çempionatı, Formula 1 Azərbaycan Qran Prisi. Hazırda isə paytaxtımız futbol üzrə Avropa çempionatının keçirildiyi 11 şəhərdən biridir. Bu, idman ölkəsi kimi tanınan Azərbaycanın dünyada qazandığı nüfuzdan, ölkəmizə qarşı etimaddan xəbər verir. Bütün bunlara dünya heyrətlənir. Çünki müharibədən çıxmış bir ölkənin bu qədər tez toparlanması əslində gözlənilməz hesab edilir. Azərbaycan Qarabağ bölgəsi və genəlində çabuk və hızlı bir ilerleme kaydediyor kalkınma için. Bunun nedeni Azərbaycanın işgal altındaki kurtarma stratejisinin zaferden sonra da bir ekonomik kalkınma planı olması. Şuşa merkezli yapılan çalışmalarda bunu görürüz. Diğer yandan Avrupa Şampiyonası'nın Azerbaycan'da yapılması, Azerbaycan'ın bir Avrupa ülkesi olduğunu, bir dünya markası olduğunu göstergesi. Azerbaycan'ın bugün yarışlara tam hazır olması ise vaxtında yaradılan infrastrukturun, tikilen stadyonların, olimpiya komplekslerinin, idman zallarının neticesidir. İki yıl önce xüsusi komisiya gelir UEFA'dan. Gəlirlər, baxırlar, burada həm infrastruktur, stadion infrastrukturdur, nəqliyyatdır, qalmaq otaqlarıdır, təhlükəsizlikdir və s. Azərbaycan necə hazır bir ölkədir ki, bütün bu komissiyalar gələndə Azərbaycanı daxil edirlər, sağlar ki, burada keçirtmək olar. Nə qədər Azərbaycan hazırlıdır ki, müharibədən sonra bu tədbirləri ki, Ermənistan bunu keçirdə bilər, heç vaxt keçirdə bilməz. Çünki onun nə infrastrukturu var, nə vəsaiti var, nə o bacarığı var. Dünya səviyyəli tədbirlərin Azərbaycanda keçirilməsi həm də ölkənin inkişaf səviyyəsinin, turizm potensialının dünyada təbliği baxımından əhəmiyyətlidir. Zümrüd İbrahimova, Rüfət Məmmədov, ATV Xəbər.